PKF şirkəti və Dövlət Məşğul Agentliyinin birgə layihəsi çərçivəsində mühasibatlı sahəsində işsiz olan gənclərimizə mühasib peşə hazırlığı üzrə həm nəzərə, həm praktiki təlimlərimiz keçilir. PKF şirkətinin əsas istiqamətlərindən biri mühasibat, vergi və maliyyə sahəsində formalaşmışdır. Praktiki təlimlərimizdə əməkdaşlarımız tərəfindən gənclərimizə operativ çotunun bütün istiqamətləri öyrədilir, həm də bizim nəzarətimiz altında həmin əməliyyatlar icra edilir. Nəticədə həmin əməkdaşlarımızın praktiki vərdişləri formalaşır və təlimlərimiz bitdikdən sonra həmin gənclərimizin əmək bazarına inteqrasiya edərək iş dünyasına qatılmalarına köməklik göstərir. Dövlət Məşğul Agentliyinin əməkdaşlıq çərçivəsində bir neçə dəfə tenderdə iştirak etmişik. İndiyə qədər bir neçə qruplarımız olub ki, həmin qruplarda iştirak edən gənclərimizin böyük əksəriyyəti hal-hazırda müasir köməkçi kimi iş dünyasında işləyirlər. Mən düşünürəm ki, bizim kimi digər şirkətlərdə, müəssisələrdə bu tenderə qatılaraq bizim işsiz olan gənclərimizə öz dəstəklərini verməklə həmin gənclərin iş dünyasına qatılmasına kömək göstərə bilərlər.